Azərbaycanlı para atlet Leyla Kərimova Gürcüstanın paytaxtı Tbilisi'də keçirilən Dünya Kubokunda Avropa rekordunu qıraraq çempion olub. Bu barədə Azərbaycan Milli Paralimpiya Komitəsindən məlumat verilib. Para powerlifting üzrə millinin üzvü gənclər arasında 76 kilogram nəticə göstərərək fərdi çəkidə qızıl medal qazanıb. Bu nəticə ilə o, ümumi çəkidə də daha bir qızıl medalın sahibi olub. Qeyd edək ki, Leyla Kərimova ümumi kateqoriyada 147 kilogram nəticə ilə yarışı 4-cü pillədə tamamlayıb. Atların vətəni sayılan Türkmenistan'da hər il aprel ayının son həftəsində at bayramı qeyd olunur. Qeyd olunan bayram çərçivəsində paytaxt Aşqabad başda olmaqla ölkənin hər yerində müxtəlif tədbirlər keçirilir. Tədbirlər zamanı Türkmen xalqının müstəqillik ruhunu simvolizə edən atlar nümayiş olunur.